Ya Allah. Hər vaxtınız xeyir olsun, əziz xalqımız, əziz millətimiz. Allah sizlərə bərəkət versin. Əziz dostlar, ekranda gördüyünüz 6 sot torpağı indi sizə təqdim edəcəyik, əziz dostlar. Bura Biləcəri qəsəbəsidir. Məlik Aslanov küçəsi, döngə 6. Əziz dostlar, 6 sotdur torpağımız. 2006-cı ilin bələdiyyə qərarı var. Qaz, su, işıq, kanalizasiya xətləri, bütün kommunal xətlər torpağın qarşısından keçir, əziz dostlar, və belə bir geniş küçəsi var. Qiyməti də çox münasibdir, əziz dostlar. Deməli 6 sot 30-un 20-yədir bura. 30 içərisidir, 20 metrdə enidir. Hətta bir sotdan biraz artıq da əlavə qarşıda yeri var, artıq yeri var, əziz dostlar. Bu da o deməkdir ki, yəni 7 sot deməkdir bu yer. 7 sotdan biraz artıq hələ. 6 sotun sərəncamı var. 2006-cı il bələdiyyə qərarı, təyinatı fərdi yaşayış evinin tikintisi üçün ayrılmış torpaq sərəncamıdır, əziz dostlar. 65 min manata ümumi qiyməti. 65 min manata çıxıb satışa. İnşallah ki, real müştəriyə endirim olacaq, əziz dostlar. Sotu 7 sot götürsə əgər, sotu hardasa düşür, nə bilim, 9 min dolar düşür təxminən. Ümumi qiymət, əziz dostlar, 65 min manatdır. İnşallah ki, real müştəriyə endirim olacaq. Allah xeyir versin alana, satana, vəziyyəti keçən hər bir kəsə. Əziz dostlar, hər birinizdən xahiş edirik səhifəmizi bəyənib, videolarımızı və yazmağı unutmayın ki, növbəti satışa çıxan evlərimizdən, torpaqlarımızdan, obyektlərimizdən sizin də xəbəriniz olsun. Sizin də satışda əmlakınız varsa bizimlə əlaqə saxlayın, gələk çəkək, paylaşaq və satılmasında köməklik göstərək. Allah evi olmayanlara ev qismət eləsin inşallah.